Şirvan sakini Səidə Babayeva bir müddət əvvəl insult keçirməsi səbəbilə sağ qolu və ayağını hərəkət etdirə bilmir. Muhan televiziyasına müraciət edən sakin bildirir ki, bu hadisədən əvvəl Bakıda işləyib oğluna baxırdı. Xəstəliyinə görə bir neçə ay xəstəxanada müalicə alan Səidə xanımın hazırda nə qalacaq bir evi, nə də işləmək qüvvəsi var. Vətəndaş xəstəliklə bağlı ona əlillik təyin edilməsi üçün komissiya müraciət etsə də məsələnin həlli nəticəsiz qalıb. Babayeva Səidə, Nurəddin qızı. Əlbaramlı qeydiyyatındayım, evim olmadığında polis şöbəsinin qeydiyyatındayım. İndi hal-hazırda evsizəm, özümlə xəstəyəm, insul keçirmişəm. İnsulun neçə ildir mən Bakıda işləyirdim, özüm işləyirdim, uşağı da saxlayırdım. İnsul keçirdiyimə görə gəldim bura, burada neçə aydır xəstəxanadayım. Oradan da çıxandan sonra qaldım evsiz, eşiksiz çöllərdə. Bir neçə dəfə icra hakiminə demişəm, müraciət eləmişəm, Aynur xanıma müraciət eləmişəm ki, kömək eləsinlər mənə. İcra hakimiyyətindən hansı yardımlar görürsünüz? Deyirsiniz, müraciət eləmişəm Aynur xanıma. Hələ bir yardım görməmişəm, amma ayın axırında 100 manat verəcəyər ki, ev pulu, yəni ev tutum, kiraya qalma. Daimi verəcəklər, yoxsa bir dəfə? Valla deyirlər, 3 aylıq deyəsən, deyirlər, belə cür. Pensiyayla bağlı mən xəstəxanada həkimə, Elşən doktora demişəm. Ayın 27-sində komissiyadan çıxmışam. 2-3 gün bundan əvvəl soruşdum, Elşən doktora zəng elədim ki, bəs mən komissiyanın cavabları nə oldu? Dedi ki, şeydir. Orada kompüterə baxan metsestirə xəstələnib, bir neçə aydan sonra o sağalsa əgər, ondan sonra bir neçə aydan sonra sənə komissiyanın cavabı gələcək. Siz ki, mən vətəndaşam, mənim bugünkü gündə sosial yardım almağa ehtiyacım var, sağalsa nədir ki? Deymişəm də, mənim sözümə baxan yoxdur ki. Kimin imkanı varsa, Allah kömək olsun, eləsinlər. Çünki bir dəqiqə mən küçələrdə qalmışam, imkanım yoxdur. Bir yerdən gəlirim yoxdur, uşağa verməyə tövərim yoxdur. Paltar yoxdur qeydirməyə, məktəbə gedməlidir. Qalmışam çox pis vəzirətdir. Məktəbə gedir uşağa? Gedir, arada imkanım olmur. Çünki yağış yağır edir, uşağa göndərməyə imkanım olmur. Bir də görürsən. Siz hal-hazırda harada yaşayırsınız? İndi hal-hazırda valla deyim ki, 10 bon evində kimin yazdığı gəlir, aparır, saxlayır. Belən üçün özümün daimi bir yerim yoxdur qalmağa. Şikayətlə bağlı Muğan televiziyası olaraq Şirvan şəhər icra hakimiyyətinə müraciət etdi. Qurumdan hər ay Səidə xanıma maddi yardım ediləcəyi və evlə təmin olunacağı bildirildi. Ay hər ay 100 manat yardım olunacaq sizə. 3 ay deyəsəm. İlin sonuna qədər və 2022-ci ildən yenidən sizə hər ay 100 manat yardım olunacaq icra hakimiyyəti tərəfindən. Bir də deməli, Şirvan şəhərində Rahil adında olan şəxs sizə yaşamağınız üçün ev verdi orada. Yaşayacaqsınız, yəni heç bir təmənnasız. Orada yaşayarsınız, nə qədər yaşamaq istəsəz. Aytəcəli, İbrahim Vəzirov, Rüfət Əzizov, Muğan TV.